dil nəfər çıxsın mənim qavağma filan eləsin, filan eləsin, <laughs> cavablar verilib və öz səhflərini də etiraf eləyir. Nə yer adlar bu ləcsi xəta filan xəta, əl-mühim, yəni qeyri dəqiqliyə yazısında, kitabında yol verir. Haş olunur ondan. Yazanda, danışanda mənbəni dəqiqləşdirsin və Şiiyə məzəhbənin əqidəsi olan mövzuları gündəmə gətirsin. Aləmlərin biri öz fikrini belə deyib, onu bütün Şiiyə məzhəbinin adından reklam eləməsinlər üçün, elə olsa bizlərdə də belə şeylər tapıb çıxartmaq imkanı var. İnsaflıqla olsun elə müzakirələr. Görürsən, həmən bu təbəgə ansı həddədir. Görürsən nə yazırlar? Məktublar ki, gəlib Yazır ki, həmən bu rəhabi gör nə qədər filan-filan müəyyən cətmələr istifadə edir. O qədər məsələləri qoyub balaca bir səhfin ətrafında bir sahatda danışır, amma heələ bir cavab vermir. O salavat mövzusu ki var, Bətran salavatı və yaxud digər mövzular biz hər mövzuca danışmışuq, onun mötəbər, səhih mən bəsən qeyd eləməmiş üstündən keçməmiş. Salavat bəyəm kiçikdirsildi. Salavat elə məvzudur ki, insanın duaları qəbul olacaq ya olmayacaq məvzusu. Otursun, təzədən qulaq asın ama Əhli Sünnənin səhih Həsən hədislərində gəlib ki, peyğəmbərə salavat göndərəsən Amma onun ehli beyinə salavat göndərməyəsən, sənin duaların heç biri qəbul dil. Bu kiçik mövzudur. Bu əhəmiyyətsiz bir mövzudur. Namaz qılırsan, dua edirsən. Dualar düzgün salavat zikr olunmadsa qəbul olmayacaq. Mən demirəm bizim kimi salavat çək, Allahumə səlləllə alə Muhammed valə. Öz kitablarınızda olan kimi salavat çəkən İbrahim və Al-İbrahim falan ev yoxdur. Çirkinə, elə çəkinən. Həçi Əhləbeytin adı orada zikr elə gənə. Heç sünni kitabında yoxdur ki, sallallahu əleyhi və səlləm. Fəqat peyğəmbərə salam salavatdır. Belə bəhəs yoxdur. Yoxdur. Əla kulli hal. Tovğardaş təzədən müraciət eləsin ki, o köhnə mövzəni mən təzədən danışım. İkinci mövzum məni bir növ mənim özümdə Bir indi bilmirəm bunu sualı yazılı göndərən kimdir. Onun adını qoyuram Abdullah. Allahım bənləsə. Abdullah mənə sual göndərdi və danışığında sərt tutdu. Və necə deyirlər, elmi bir sərt kimi o guman edir ki, sərt tutub, amma inşallah müzakirədə bəlli olacaq ki, həmən bunucu birnə Ağaozi usul kitablarından bixəbərdir. Ona görə tələsik bu sərtə tutmaqda Nə Moizədə belə bir kəlmə istifadə eləmişəm. Namazın üzü Qibləyə olması. Namazın üzü Qibləyə olması icma məsələlərindən biridir. Bu icma həm alim tərəfindən bəllidir, həm də cahil tərəfindən bəllidir. Bunu məndə tutduğu səhv hardır? Diqqətli olun, nələri necə var, onu o cürdə də oxuyun. Oh. Deməli Elementar usul qaydasından xəbərim yoxdur. Yəni mənim adı elementar usul qaydasından xəbərim yoxdur. Niyə? İcma bu şeyxin iddia etdiyi kimi, iddia etdiyi kimi heç bütün alimlərin həm də alamların birlikdə məsələyə bildirdikləri rəy deyil. İcma sırf alimlərin ittifaq etdiyi məsələyə deyilir. Yəni məsəldə həm alimlər, həm də cahillər misalı vermişəm. Bu ağa da səhv tutur məndə ki, icma yalnız və yalnız alimlər, sıravlı insanların icmada heç bir doğru yoxdur. Bu birinci səhv. İkinci səhv ki, məndə bu ağa tutur, salavat çəkirəm Məhəmməd varilə. Allah. Nam salə. Həmdə rəsul Məhəmməd. Namazın üzü qibləyə qılınması diqqətli. Namazın fizikiviyyə qılınması mən bunun misalı görmüşəm icma etdim. Amma ağa məndə səhvə tutur ki buna icma deməzlər. Ona deyirlər zərurət-i din, varurət-i din. Dində hamı tərəfindən hamıya bəlli olan hökmlər. Məsələn, sonuncu peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səllallahu alayhi və səlləm stabımız Qurani Kərim, qibləmiz Kəbə, namaz üzü qibləyə dönməlidir. Namaz Allaha xatir qılınmalıdır. Belə məsələlərə icmaî məsələlər, deməz də bunlara deyirlər varurat-əddim. Dində həm tərəfindən açıq-aşkar bilinən məsələdir. Bu ağa məndə 2 səhifə tutur və mən təşəkkür edirəm ki, mövzunu gözəl qapaq açıp Mən fikrim yox idi bu qapını bunlar üçün açım. Amma özləri açdı. Və inşallah müzakirə eləyəcük 2 mövzunu. Birinci mövzu odur ki, hamı tərəfindən bilinən məsələlər icma edilən üsul qaydasına daxildir ya yox. İkinci məsələ də ki, avam, sivil, sıravi insanların icmada rolu var yəni. Yəni sivil insanlar, avam cəmiyyəti icmaî məsələdə bunlar bu məsələnin bir hissəsidir ya bunların etibarı yoxdur. Bu iki mövzunu biznəlla araşdıraq. Birincisi <coughs>